Özdə ki, mən əminəm ki, bu saat elə bu moment xoşbəxt fikirləşir ki, Gülarəni necə xoşbəxt eləyə bilərəm. Mən bilirəm, o hədiyyəni fikirləşir indi ki, mənə nə alsın. Amma bu ildə mən yenə xoşbəxt olacağam, xoşbəxtimlə. Çox rəsmi danışdıq elə belə. Nə bilim, xoşbəxt olay bacım. Ay, xoşbəxtçilıq, xoşbəxtçilıq, yenə xoşbəxtçilıq. Ürəyim, mənim ürəyim. Ürəyim çox şablon deyəm. Nəfəsim. Ay o nəfəsim çox olar da, biraz ucu çox oldu. Dəcəlim. Ha, dəcəlim pis deyil. Salam, mənim dəcəl ədalətim. Ədalət nədir? Qıza niyə ədalət adı qoysunlar? Bu nə ədalətsizlikdir? Kim qoyub bunu adı? Dəcəlim ədalət. Nəsə, dəcəlimlə başım bağlayım.